Deməli, düşünün, buradan mağaralar belə görünür. Görün, ermənilər orada insan yaşadığını necə bilir. Bak, biraz da yaxınlaşdırıram. 3 dəfə yaxınlaşdırdım. Və bu artıq 10 dəfə yaxınlaşmadım. Görürsünüz, indi oranı. Bak, bu bir mağara. Sonra içərisində yerləşə biləcəyin səviyyədə o bir mağara. Bunu biraz daha baba yaxınlaşdırım, 20x. Baba, o içində adam gəzəcək qədər dərin bir mağaradır. Sonra baba, bu tərəfdəki yerlə fikir verirsiniz. Yəni, baba, beləcənə durbinlə baxanda bilinir ki, orada nə var da? Orada qırığını baba mağaraların altında törədiblər. Yəni, bu, yəmin bu yerlərdir. Bu mağaraları onsuz da biz çəkmişik yaxından içərisin. Yəqin ki, indi baxmaq istəyən oradan baxacaq, linkini qoyaram sonuna. Bax, bu üzə biraz yaxınlaşdırmaq istəyəcəksə, oradadır. Bax, bax, hətta. Ev yoxdur, qoy örtülsün, problem yoxdur o qapı, bax. Qoy, sabitliyim oranın. Hətta, bax, burada o paltar kisəni tapmışdı, ney, o düzü mağaranın ağzından. Bak, çəkiliş eləmişdik bu böyük mağara, bak, qabağı hörülən mağara hörülüb və onun, baba, burada qırmızı gördüyünüz kiminsə paltarıdır. Şəhid olarkən o paltar yəqin onun əynində olub. Bak, o mağara. Burada da yenə mağaralar var. Yağır deyə düşmürdü, hə. Gözəl. Ətirib çıxartmışıq maşını bura. O göy çadır görünən yerdə əli gildinlə kamp qurub. Gəl, haradayıq, harada. Bizim də çadır elanları yaxın bir yerdədir. Getmirsiniz Nəbin kasına? O dəfə piyada getmişdi, indi yəni maşınla gedək. Çobanallardan yağışdı, bu gəh yağır, gəh kəsir. Deməli, belə bir tarix yaşanılıb burada. Bir dənənliyi Vahiş Abbas müəllim. Salam, ələk salam. Sən buralarda dəyətdirdin, elə mi? Bax, mən o dağların üstündə böyümüşəm. Oralarda mı? Oralardan sürüşürdüm mən evə doğru. Çox güclü göy gürüldüyür. Deməli, 1993-cü il aprel ayının 18-ci günü bir dənə Niva düz gəlib çıxıb bura. Bura biz niyə gəlmişik indi? Nə üçün çıxdıq bura? Ona görə. İzah eləməyə görə. Və burada o heyvanları, onlar bu otlaq sahəyə dağılmış heyvanları qarət edib gedirdilər və gedəndə bax buradan baxanda fikir verirsiniz o mağaralar yəni elə də gözə çarpacaq dərəcədə görünmür baba bu mağaralar buradan baxanda deməli onlar hiss ediblər ki bax o gördüyünüz mağaralar ora dərin mağaralardır. Mən videolarımda çəkmişəm. Əvvəlki videoları izləyib görə bilərsiniz. Və buradan belə kiçik görünməyinə baxmayın. Orada yəni onların içərisində adam girib rahat onun içərisində ayaq üstə gəzə bilir. Onlar orada hiss ediblər ki, orada yaşayış var. Səvirəmirəm, səhə paltar mı asılmışmış mağaranın içərisindən, nəmi? Və bunu görən ermənilər, o Nivada görən ermənilər təcili kəndə düşüblər, kənddə xəbər veriblər. Həmin xəbər veriləndə də erməni əskərləri silahlı sürətdə gəliblər buralara.
Və buradan bu, yəni bu kənddən bizim kəndlə arası məsafəsi elə bir çox deyil, 3-4 kilometr olar. Gəlib bura çıxan erməni hərbiçiləri, orada gizlənmiş mülki şəxsləri həmin gün 18 nəfəri deməli şəhid ediblər, 14 nəfəri də əsir götürmüşdülər. Bax bu həmin bu mağaralarda gecə soyuğa qədər burada ermənilər atəş açıb, orada bizim bir neçə demək hərbiçi adamlar da vardı. Yəni müharibə vaxtı bizim kənddən azmış gəlib kənddən keçərkən və bizim mülki cəmaatla burada qarşılaşmış hərbiçilər vardı. Onlardan biri də Vüqar idi, Zərdab rayonundan. Allah Vüqara da qəni-qəni rəhmət eləsin. Onun burada çox böyük əməyi olub. Təbii ki, burada olan hərbiçilər sağ qalmaq məsələlərinə görə kənd cəmaatına borcludursa, bunu dəqiq bilsinlər. Və ondan əlavə kənd cəmaatının da əksəriyyətinin sağ qalmağına kömək eləyən də hərbiçilər olub. Yəni hamı bir-birinə burada kömək edir. Çünki kənd cəmaatı olmasa o hərbiçilərin əksəriyyəti digərləri kimi qırılardı, amma 113 gün onlar burada kənd cəmaatının buranı tanıdığına görə onlarla bərabər burada mühasirədə qala bilmişdilər. Və o hərbiçilərdən yaşayanlarımız da var. Məsəl üçün Mahir bizim kənd deməli sakini. O da buradaydı və bu hərbiçilərin sadəcə birinin və ikisinin silahı vardı və o silahlarla burada mülki cəmaatı müdafiə eləyə bilmişdilər. Bax, gecə baba bu mağaranı mən çəkmişəm. Bu mağara girişi oradır, dərin bir mağaradır. Ağzı da hörülübdür. Buradan baxanda bəlkə də hiss olunmur. Deməli, bir kadr çəkərik. Şahbaz müəllim, sən bir kadr çəkərsən o mağaranı, onu buradan da verərəm. Mağaranın buradan necə durbinlə baxanda necə göründüyünü təxminən onda daha aydın biləcəksiniz. O qətliamdan sonra bu aşağıda gördüyünüz adamlar qətl olunan, bax bu 12 nəfərin burada görürsünüz, fikir verirsiniz, bax bu şanlı bayrağımızın, bax burada dalğanlanan şanlı bayrağımızın alt tərəfində gördüyünüz bu 12 nəfərin qəbri, deməli həmin gün onlar orada şəhid olunmuşdu və ondan sonra buradan yaşayan cəmaatımız pərən-pərən düşüb, hərəsi bir yana gedib və o adamlar da bir neçə gün sonra burada gecə yəni qar olub, çovğun olub. Ermənilər niyə çəkib? Ermənilər o qədər qorxaqdır ki, o mağaranın içə girməyə cürət eləmir heç birinə. Və ora qumbar atıblar, falan ediblər, mağaranın içərisində şəhid ediblər bizimkiləri, yəni vəhşicəsinə. Və gecə Allahdan elə bir soyuq olub ki, burada çox, yəni böyük bir soyuq olan bir yerdir. Orada da lap çox sirkulyasiya var. O ermənilər tab gətirə bilməyib və düşünüblər ki, artıq mağarada qalan kimsə də olsa belə olsa yoxda qırılacaq və onlar kəndi tərk ediblər və o da bizim kənddəki yerdə qalan kənd sakinlərinə şans yaradıb ki, haradasa 28-29 nəfər qaldı səfərləməmsə, şans yaradıb ki, onlar buraları tərk edirlər və bu yollarla gedələr, çıxalar, uzaqda bir qaçaq nəvin kası var ora və bir müddət də orada yaşayıblar. Sonra da sizə digər videolarımıza baxsaq, köhnədən çəkdiyimiz orada barıtlı kaları var ora və orada da 113 gün mühasirədə qalıblar. 1993-cü il iyul ayının 17-sində onlar 113 gün sonra bir həftəlik yol piyada getməklə buradan mühasirədən çıxa biliblər. Yalnız bir şəxs, Ələskər baba adlı əskər, yaşlı bir kişi Ələskər adlı bir yaşlı kənd sakinimiz kəndi tərk etməyib və axşam gedəcəyini desə də günüz təkidlə deyib ki, mən yaşadığım yeri tərk eləmirəm və o haqqında da hələ ki, heç bir məlumatımız yoxdur və onun hansı şəraitdə sonrakı yaşamının necə olduğu və ya onun sağ qalıb qalmadığı, ermənilər tərəfindən qətlə mi yetirildiyi və ya əsir mi aparıldığı bilinmir. Uşaqlar, qorxmayın, şimşək çıxacaq. Ha, onu deyirdim, heç nə, şimşək, bax. Yəni, çaxmışdır, səsi biraz gec gəlir. Deməli, bizdən uzaqdadır. İndi belə bir yağışlı havalı bir hava var. Çox möhtəşəm bir görüntüsü var kəndimizin bu hissədən və biz o günləri xatırladıq. Və həmin müharibə zamanı bu kanın üzərindən
durup üzerinden kağların içinde olanlardan ve üstünde hərbçilerimizden olanlar olup orada dağ taşlarını dağlandırıp ermenilerle mübarizə aparıb ve bizim mülkü cemaati koruyan Vüqar kimi şehitlerimizin de hatirəsini biz bugün yad edirik. Allah'tan bütün şehitlerimizə, bütün müşahitlerimizə rəhmət diləyirik. Başta da bax bizim elə bölgədən olmasa da bizim kətdə gəlib şəhid olan Zərdaplı Vüqar olmaqla bundan əlavə bizim başlı beldən olan 9 şəhidimiz var. Şəhid hərbi şəhidimiz 34'dən artıq da mülkü şəhidimiz var. Allahdan rəhmət diləyirik hamısına və bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Buradan da əsasən xatırladığım şəhidlərdən biri də mənim dostum Cəfərov Zaur Hüseyin oğludur. Onun da mənim üçün çox əzizdir. Nənəm, ondan sonra mamam oğlu, biz mama deyirik, bib oğlu, bibim oğlu Eşad Salov və digər şəhidlərimiz də təbii ki bizim üçün əzizdir. Onları da xatırlayırıq. Sadəcə Zaurla mənim dostluğum və onun buralara gəlmə həvəsi, onunla bu barədə hələ işğaldan torpaqlarımız işğaldan azad edilməmişdən qabaq elədiyimiz söhbətlər hər bura gəldi mənim yadıma düşür və Allahdan Cəfərov Zaur Hüseyin oğluna rəhmət diləyirəm. Onun o qalan övladları inşallah atasızlıq hiss eləməsin. Allah onlara boş şəfa versin, can sağlığı versin və onlar daha çox, daha gözəl bizlərin övladlarından daha gözəl həyata sahib olsunlar ki biz deyək ki Allah verdiyi sözü yerinə yetirdi və şəhidlərimizin övladları atasızlıq hiss eləmədi və onların da ataları cənnətdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmlə qonşu oldu inşallah. Çox ağır bir hisslərdi. Heç inana bilməzdik buralar alınsın və bu hisslər bizi həqiqətən həm çox kədərləndirir və həm də gəlib burada bu şanlı bayrağımızın dalğalandığını görəndə və 30 ildən sonra bu şəhidlərimizin gəlib qəbirlərinin qazılıb, çıxarılıb, aparılıb baş prokurorluq tərəfindən ekskumasiya edilərək orada deməli DNA analizi götürülərək həqiqətən hansı şəxslərə mənsub olduqlarının sübut olunması və ermənilərin bu əməlinin faktiki olaraq beynəlxalq səviyyədə sübut olunması bizim üçün sevindirici haldır. Baxmayaraq ki, bu şəhidlər bizim hamımızın əzizimizdir, bizim hamımızın qəlbləridir. Biz onlar üçün yanırıq, amma onların haqqı yerdə qaldığı üçün pis oluruq. İnanıram ki, bu haqq ədalət yerini tapacaq və bu İslam'a qarşı insanların bu sələnkarlığı var da. Yəni, bu bir Ukraynalı olsa, bir Hristiyan olsa, Hristiyan olsaydı anında onu yəni, cəzasız qalmazdı. Biz də Allahdan arzu edirik ki, İslamın ucalığı onda olacaq ki, bizim ahımız yerdə qalmasın. 30 il bizim ömrümüzü alıblar. Allah rəhmət eləsin şəhidlərimizə. Ruhları şad olsun. Qəbirlərin nurlu olsun.